Paytaxtda İslam ölkələri könüllülərinin beynəlxalq forumu öz işinə başlayıb. Gənclər və İdman Nazirliyinin könüllülər ili çərçivəsində təşkil etdiyi forumda 42 ölkədən 80-ə yaxın nümayəndə heyəti iştirak edir. Tədbirdə çıxış edən Gənclər və İdman Naziri Azad Rəhimov bildirib ki, forumun məqsədi gənclər arasında könüllülük fəaliyyətinin təşviq edilməsi və gənclərin beynəlxalq əməkdaşlıq əlaqələrini genişləndirməkdir. Daha sonra İslam Əməkdaşlıq Təşkilatının Gənclər və İdman Nazirlərinin daimi şurasının iclası baş tutub. Hesabatların dinlənildiyi toplantıda əməkdaşlıq əlaqələrinin gücləndirilməsinə dair perspektivlər müzakirə edilib. Biz gurur hissini deyə bilərik ki, daha Azərbaycanda könüllülər hərəkatı, könüllülər mədəniyyəti yaranıbdır və çox fəaldırlar bizim gənclərimiz. Bir nümunə kimi mən deyə bilərəm ki, Formula 1 yarışında, hansı ki bu il 5-ci dəfə Azərbaycanda keçirilir, 4000-dən artıq könüllülər cəlb olunur. Günkü forum daha bir geniş fürsət yaradacaq ki, tək Azərbaycanda yox, digər ölkələrdə də bizim könüllülərimiz iştirak eləsinlər.